Milli Məclisə növbədən kənar seçkidən bir il ötür. 9 fevral 2020-ci ildə Azərbaycan tarixində ilk dəfə növbədən kənar parlament seçkiləri keçirildi. Bu seçkini özündən əvvəl keçirilmiş 5 parlament seçkisindən fərqləndirən təkcə növbədən kənarlığı deyildi. Bu dəfə seçkidə iştirak edən namizədlərin, eləcə də deputat yerinə iddia edən partiyaların sayı daha çox idi. Demək olar ki, bütün siyasi qüvvələrin iştirak etdiyi seçkilər nəticəsində çox partiyalı parlament formalaşdı. Düzdür, Yeni Azərbaycan Partiyası yerlərin əksəriyyətini qazandı. Lakin müxalifət partiyalarının təmsilçiləri ilk dəfə 6-cı çağırış Milli Məclisin rəhbərliyində və komitələrin rəhbərliyində təmsil olunurlar. Prezident İlham Əliyev Milli Məclisin yeni çağırışının ilk iclasında Azərbaycanda iqtidar müxalifət münasibətlərindən danışarkən bunu xüsusi vurğulamışdı. Azərbaycanın yeni siyasi konfigurasiyası formalaşır. Hesab edirəm ki, qanunvericilik sahəsində də siyasi sistemin təkmilləşdirilməsi üçün lazımi addımlar atılacaq. Milli Məclis tərəfindən və Azərbaycanda çox partiyalı sistem daha da möhkəm əsaslar üzərində qurulacaq. Hal-hazırda siyasi partiyanı yaradmaq üçün heç bir ciddi meyarlar tələb olunmur. Yəni, hesab edirəm ki, bu praktikaya son qoyulmalıdır. Əgər biz doğrudan da istəyirik ki, Azərbaycanda çox partiyalı sistem inkişaf etsin və biz bunu istəyirik və iqtidar partiyası kimi bunu təqdim edirik, onda əlbəttə ki, siyasi partiyaların fəaliyyəti üçün lazım olan bütün alətlər spektri mövcud olmalıdır. Milli Məclisin yeni tərkibində ilk dəfə mandat qazanan xeyli adam var. Onlar arasında gənclər üstünlük təşkil edir. Martın 10-da ilk iclasda möhtərəm cənab prezident öz çıxışında da qeyd etmişdir ki, 6-cı çağırışdan həm xalqın, həm dövlətin gözləntisi var, gözləntiləri var. Fikrimcə 2020-ci il ərzində hər bir millət vəkili öz fəaliyyəti ilə bu gözləntiləri doğrultmağa çalışdı. Mən Gəncə şəhər Kəpəz 39-cu dairəni təmsil edən yeni seçilmiş millət vəkili olaraq təbii ki, öz seçicilərimlə daimi ünsiyyətdə olduq. Bu biraz çətin olsa da, çünki artıq 11 mart tarixindən dünya Səhiyyə Təşkilatı tərəfindən pandemiya elan olundu. COVID-19 virusunun yayılması nəticəsində. Lakin buna baxmayaraq, bütün millət vəkilləri öz ərazilərində seçiciləri ilə sıx təmasda oldular. Təbii ki, bunu canlı etmək mümkün olmasa da, bunu Zoom üzərindən edildi. O cümlədən az təminatlı ailələrə köməklik göstərildi, təşəbbüslər irəli sürüldü, iş adamları ilə sıx əməkdaşlıq edildi. Həmçinin seçicilərin problemləri ilə bağlı həm yerli icra hakimiyyətlərinə, həm mərkəzi icra hakimiyyətlərinə məktublar ünvanlandı. Onlarla sıx belə deyək də təmasda oldu bizim yeni seçilmiş millət vəkilləri. Təbii ki, bu ağır il olaraq da həmçinin uğurlu il oldu. 44 günlük müharibə bizim üçün bizə qalibiyyət gətirdi. Ali Baş Komandanın dəmir yumruğu düşmənin başını əzdi. Bu günləri şəhidlərimiz var, qazilərimiz var. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə də tezliklə sağlamlıqlarına qovuşsunlar. Və bu günləri hər bir millət vəkili öz ərazisində, öz seçildiyi ərazidə bu ailələrlə sıx təmasdadır. Onların problemləri ilə məşğul olur. Onlara qayğı göstərir. Azərbaycanın ərazi bütövlüyünü bərpa etməsindən sonra ilk dəfə dövlət büdcəsini qəbul etmək də parlamentin bu çağırışının payına düşdü. Müstəqillik tariximizdə əraziləri işğaldan azad edilmiş Azərbaycanın ilk büdcəsi 2020-ci ilin son günlərində qəbul edildi. Milli Məclis ötən bir il ərzində 40 Azərbaycan Respublikası qanunu qəbul edib, 166 Azərbaycan Respublikası qanununa dəyişiklik edib, bu müddət ərzində 44 qanun qəbul olunub. Ümumilikdə qəbul edilən qanun və qərarların sayı 280-dir. Parlament 44 dəfə plenar iclas keçirib, komitələrin 280 iclası olub.